Uşaqlar nəyə ayracıyıq indi hal-hazırda? Bu gün duzla suyu ayracıyıq. Duzla suyun qarışığı necə qarışıqdır uşaqlar? Eynisi yoxsa müxtəlifisidir? Homogen, yəni eynisidir. Bəli. Çünki bir-birində tamamilə həll olur. Bəli. Biz duzlu suya saf maddə deyə bilərikmi yoldaşlar? Xeyr, müəllim. Çünki duzla suyu qarışıqdır. İndi nə edəcəyik uşaqlar? Spirt lampamızı yandıraq. Üsul nə adlanır? Duzla suyunu ayırmaq, buxarlandırma. Aferin. Buyurun uşaqlar. Dəmir ilə quruqşun iki oksidin qarşılığını ayırırıq. Necə qarışıqdır dəmirlə quruqşun iki oksid? Eynisi yoxsa müxtəlifsidir? Müxtəlif cinsli, yəni heterogen qarışıqdır. Buyurun ayırın. Bunun üçün bizə nə köməyimizə gələcək? Maqnitə təsir. Aydıq, bəli. Artıq dəmiri, maqnit dəmiri çəkdiyinə görə, elə deyir uşaqlar. Buna nə, hansı üsulundan ayırma deyilir? Maqnitlə təsir etmə. Maqnitlə təsir etmə. Çox sağ olun. Uşaqlar, siz nəyə ayıracaqsınız bugün? Mürəkkəbli suya ayıracaq. Mürəkkəbli su necə qarışıqdır uşaqlar? Eynisi qarışıqdır, homogen qarışıqdır. Homogen qarışıqdır. İndi bunu ayırmaq üçün bizə nə lazım olacaqdır? Kömür. Kömürdə hansı qabiliyyət var uşaqlar? Hansı xüsusiyyət var? Adsorpsiya. Adsorpsiya. Udma. Yəni rəngli maddələri, zəhərli maddələri udma. Ələk qazlarının içərisində də var aktivləşmiş kömür uşaqlar. Zəhərli maddələri udur. Ona deyirik adsorpsiya qabiliyyəti. Aha. Üsulumuzun adı nə olacaq uşaqlar? Xromatografiya. Ay, sağ, xromatografiya. İndi buyurun ayırın. Birinci bir... Bəli. Tökəcəksiniz. Tökün. Hamısını tökün. Tökün, bəli. İndi rəngli su. Sonra yavaş-yavaş mərkəbli su. İndi gözləyəcəyik uşaqlar. Nə baş verəcəkdir? Görək. Bizim stəkanımıza, kimyəvi stəkanımıza tökülən su necə su olacaqdır? Rəngli su mu, yoxsa rəngsiz su mu? Rəngsiz su. Bəli, təmiz su. Hal-hazırda da görürük uşaqlar. Necə su ayrılır? Təmiz su. Ayrılır. Bəli. Buyurun uşaqlar, bugün siz indi nə ayıracaqsınız? Qarışıq. Yağma, yağma suyun qarışığı necə qarışıqdır? Homogen, heterogen, müxtəlif, cinsli. Bəli. Buyurun. Bu cihazımızın adı uşaqlar ayırıcı qıfdır. Üsul isə adlanır durutma üsulu. Aha, kifayətdir. Biraz nə əlavə edəcəksən indi? Sonra. Buyur. Kifayət. Uşaqlar, təbəqələşmə varmı burada? Təbəqələşmə varmı? Bəli, sərhəd var. Bəli. Niyə? Çünki hansının sıxlığı azdır? Yağın yoxsa suyun? Yağın. Sıxlığı az olan harda olur uşaqlar? Üstdə, səddə. Sıxlığı çox olacaq aşağıda. İndi uşaqlar, istifadə olan qurğunun adı da adlanır ayırıcı qıf. Bax, bu cihazın adı ayırıcı qıfdır. Buyuraq kranı açın uşaqlar. Kranı açın. Diqqət edirik, yağın sərhədində çatanda kranımızı bağlayacaq. Və bu üsulla yağlı suyu ayırmış olacaq. Aferin. Sağ olun uşaqlar.